Martın 16-sında gözlənilən hava proqnozu açıqlanıb. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə Bakıda və Abşeron yarımadasında havanın dəyişkən buludlu olacağı, arabir tutulacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Lakin gecəyə doğru bəzi yerlərdə yağış yağacağı ehtimalı var. Səhər saatlarında duman olacaq. Cənub küləyi əsəcək, havanın temperaturu gecə 5-9 dərəcə isti, gündüz 13-17 dərəcə isti olacaq. Atmosfer təzyiqi 762 mm civə sütunundan 759 mm civə sütununa enəcək, nisbi rütubət 70-80% təşkil edəcək. Azərbaycanın rayonlarında səhər saatlarından başlayaraq bəzi yerlərdə ara bir yağıntı olacağı gözlənilir. Ayrı-ayrı yerlərdə intensiv olacağı, dağlıq ərazilərdə qar yağacağı ehtimalı var. Bəzi yerlərdə ara bir duman olacaq. Mülayim qərb küləyi əsəcək, havanın temperaturu gecə 4-9 dərəcə isti, gündüz 17-22 dərəcə isti olacaq, dağlarda gecə 0-4 dərəcə isti, gündüz 4-7 dərəcə isti qeydə alınacaq.